Herkese salam. Bugün sizlerle birlikte bir neçə maraqlı şey edəcəyik. İlk olaraq, təbii ki, sizə çoxdan söz verdiyim Instagram Reels hissəsindən suallarınıza cavab verəcəm. Daha sonra isə anketdə dolu suallarınızın hər birini bir cavablandıracağım. Gəlin ilk öncə başlayaq Instagram DM-lərimizdən suallarınıza. Hal-hazırda DM-in Reels hissəsinə daxil oluram və ilk sualdan başlayırıq. Əslində yazılanlar çoxdur, amma ən çox hansı ki ictimai səhiyyə ilə bağlı, qidalanma ilə bağlı və mənim sizinlə paylaşacağım mövzularla bağlı olan sualları cavablandıracağım. Birinci başlayırıq. Qurbanova adlı bir xanımdan mesaj gəlib. Mən hal-hazırda 4-cü kursa başlayacağım sentyabrdan. Bitirdin, sonra bir müddət maddi cəhətdən pul toplayandan sonra növbəti ikinci magistratura təhsili almaq istəyirəm. Bildiyim qədər xaric üçün IELTS lazımdır. Əgər IELTS əldə edə bilməsəm, Türkiyədə bu ixtisas üzrə təhsil almaq istəyirəm. Bu ixtisas istənilən universitetdən qəbul almaq üçün dil sertifikatı lazımdırmı? Və yaxud da qəbul almaq üçün tələbədən nələr tələb olunur? Əsas nələrə diqqət yetirilir? Gəldik xaricə təhsil mövzusuna. Bu çox böyük bir mövzudur. Əslində bununla bağlı sizinlə ayrı bir video çəkəcəm. Çox məlumatlar paylaşmalıyam əslində bununla bağlı. Amma belə bir cavab verim də qısa olaraq. Deməli, birincisi uğurlar sizə. Əgər bir universitetə müraciət etmək istəyirsinizsə, həmin universitetin saytına daxil olursunuz və orada admission hissəsi var və yaxud da menu hissəsində graduation, apply var. Ora daxil olursunuz və orada bütün məlumatları tapacaqsınız. Sadəcə biraz saytı geniş araşdırmaq lazımdır. Çünki saytda bütün məlumatlar sizlər üçün verilir. Və magistratura təhsili xaricdə alacaqsınız. Əgər IELTS əldə edə bilməsəm demisiniz, yenə dediyim kimi universitetin tələblərinə baxırsınız. Hər universitetin tələbləri müxtəlif cür olur. Hər hansısa bir dil sertifikatı olurmu? Türkiyə türk dili sertifikatı istəyə bilər. Bəzi Almaniya universitetləri Alman dili sertifikatı istəyə bilər. Yəni müxtəlif sertifikatlar istəyə bilərlər sizdən, IELTS-dən başqa. Yenə dediyim kimi tələblərə baxacaqsınız. Qəbul almaq üçün tələbədən nələr tələb olunur? Dediyim kimi, ən çox, ümumilikdə sizə deyim, təbii ki, hər universitetin tələbi müxtəlif olar. Biri ixtisası da fərqli olur bu arada. Bir ixtisas əgər 7 IELTS istəyirsə, digər ixtisas 8 IELTS da istəyə bilər. Həmçinin bir ixtisas cari imtahan istəyə bilər, bir ixtisas istəməz. Və yaxud da bir universitetin tələbi personal statement ola bilər, motivasiya məktubu ola bilər və yaxud da ki, nümunə olaraq recommendation letter 3 ədəd istəyə bilər, amma biri 2 ədəd istəyə bilər. Yəni biraz bunlar müraciətə görə fərqlidir. Tələblər əsasən nə olur dostlar? CV-niz olmalıdır. Təbii ki, tövsiyə məktubları olmalıdır. 3 ədəd, 2 ədəd. 1 ədəd istəyən heç qarşılaşmamışam. Minimum 2, maksimum 3 istəyənlə qarşılaşmışam. Daha sonra personal statement dediyim kimi motivasiya məktubu, başqa research istəyirlər, reflective policy essay istəyən olur, challenge essay istəyən olur. Yəni müxtəlif tapşırıqlar, essaylər və yaxud da writing sample'lar istəyənlər olur. Ona görə tələblər müxtəlifdir. Amma ümumilikdə bütün universitetlər əsas CV, motivasiya məktubu, tövsiyə məktubları mütləq şəkildə istəyirlər. Digərləri isə tələblərə görə dəyişir. Təbii ki, dil sertifikatı mütləq lazımdır əgər xaricə verirsinizsə. Daha sonra keçək digər sualımıza. Alvira xanım yazır, my doctor, my idol. Çox sağ olun, təşəkkür edirəm. Daha sonra yanıt verilib. Salam, axşamınız xeyir, bir şey maraqlayacağım. Sizdən zəhmət olmasa dönüş edərsiniz, görən də dönüş edilməyib. Belə nüanslar baş verəndə dostlar, siz ümumiyyətlə suallarınızı hazır şəkildə yazın. Mənim geri dönüş eləməyimi gözləməyin. Çünki siz hazır suallarınızı verin. Ondan sonra mən belə videolarda sizin suallarınıza cavab verəcəm və təsadüfən elə zaman ola bilər ki, birbaşa sizə cavab da verə bilərəm. Ona görə gözləməyin. Yəni birbaşa sualınızı yaza bilərsiniz rahat şəkildə. Sonra bir nəfər yazır ki, salam xanım, bir paylaşımda aktiv tələbə olduğunuza görə təltif edilmişsiniz. Təbrik edirəm. Çox sağ olun. Bunu hansı kateqoriyaya daxil olan tələbələrə verirlər? Tədbirlərə getməyə ya da ki, praktikaya bu halda verilə bilərmi? Əvvəlcə deyilmişdi, sizə veriləcək, yoxsa yox? Deməli, bu sertifikat, təşəkkürnamə rektor tərəfindən verilib mənə, Tibb Universitetinin rektoru Qəray müəllim tərəfindən. Və bu sırf başqa universitetdən xaric tədbirlərə getdiyim üçün yox, universitet daxili çox fəal olduğum üçün və təbii ki, dərslərdə də nailiyyətlər əldə etdiyim üçün verilib. Hansı ki, mən 2-ci kursdan Enactus təşkilatındayam, 3-cü kursdan Tərbiyə Mücəmiyyətinin sədriyəm, həmçinin universitetdə startup tədbirləri keçirmişəm, çox tədbirlər təşkil etmişəm, həmçinin müxtəlif beynəlxalq tədbirlərdə də universitet daxili yenə dediyim kimi iştirak eləmişəm və 1-ci kurs İctimai Səhiyyə Fakültəsinə daxil olan tələbələr üçün də hər dəfə gedib mentorluq eləmişəm, hansı ki onları məlumatlandırırdım.
Bunu həmçinin bizim dekanlıq da fərqinə varmışdı və dekanlığın öz seçimi idi. Hansı ki 5 il müddətində, yəni təhsil aldığımız 2021-2026-cı ildə İctimai Səhiyyə Fakültəsində ən aktiv tələbəni seçirdilər və təbii ki, onlar bunun fərqindədirlər. Çünki onlar hər şeyi nəzarətdə saxlayırlar və məni seçmişdilər özləri də. Ondan sonra təbii ki, mənim xarakteristikamı göndərirlər rəhbərliyə. Əgər təsdiqləyirlərsə, bu mükafata layiq oluram. Həmçinin bunu da sizə deyim ki, 5 ildə müddətində mənim qrup yoldaşlarım da, həm də məni tanıyanlar hamısı deyirdi ki, yüksək ehtimal İctimai Səhiyyə Fakültəsindən ən aktiv tələbə adını sənə verəcəklər. Həmçinin fərqlənmə diplomu da qazanmışdım, amma mənə çıxmaq istədim o təşəkkürnamə ilə birdə. Yəni ikisi birində oldu məndə. Həm qırmızı diplom, həm də təşəkkürnamə. Ya da ki praktika önəmi olmur əslində. Çünki yenə dediyim kimi universitet daxilindəki fəaliyyətlərə baxırlar. Universitetə verdiyiniz töhfəyə baxırlar ən çox. Praktikalar, tədbirlərə getmək CV-nizi doldura bilər. Onunla irəli zamanda danışacağam sizə o barədə. Bir sualım olacaqdı. Universitetdə hansı aktivitetlər göstərmək lazımdır ki, mənim də belə uğurum olsun. Təbrik edirəm, uğurlarınız daimi olsun. Allah müvəffəq etsin. Çox sağ olun Aytaç xanım. Bunu artıq cavabladım məncə. Bir dənə də ümumi deyim əlavə olaraq, universitetdə hansı aktivitetlər? Məsələn, mən Enaktus təşkilatındaydım. Bununla ayrı, bu arada bununla bağlı biz ayrı bir video çəkmişik. O videonu da artıq izləmiş olacaqsınız bəlkə də. Ya da bu videodan sonra izləmiş olacaqsınız. Amma o video artıq var. Hansı ki, mən orada 5 il müddətində hansı fəaliyyətləri görmüşəm, hər birini izah eləmişəm, hər birini detallı danışmışam. 1-ci kursdan 5-ci kursa qədər hər birini nöqtəsinə qədər sizə bildirmişəm. Onlardan istifadə edə bilərsiniz. Daha sonra, salam doktor, siz Amerikadan dəvət almışdınız, onu necə etdiniz və necə edə bilərik Amerikaya asan getmək üçün bu haqda da bir video paylaşarsınız zəhmət olmasa. Salamlar. Siz Amerikadan dəvət almışdınız. Mən Amerikadan qəbul almışdım Chicago Universitetindən. Həmçinin illik $35.000 olmaqla 2 il birlikdə $70.000 təqaüddə qazanmışdım. Onu necə etdiyimlə bağlı ayrı bir özəl video paylaşacağım. Amma dediyim kimi mastera mən müraciət etmişdim. Magistr təhsilimi Amerikada almaq istəyirdim. Təbii ki, İngiltərədə də London School of Economics and Political Science Universitetinə müraciət etmişdim. Oradan da qəbul almışdım. Amerikaya asan getmək əslində biraz çətin məsələdir. Amma work and travel-dan, sonra magistr təhsilinə müraciət etmək üçün və yaxud da hər hansısa bir işlə, green card-la gedə bilərsiniz. Onlarla bağlı irəli zamanlarda mütləq paylaşımlar edəcəm. Daha detallı bildirəcəm ki, universitetlərə necə müraciət etmək olur, həm də Amerika universitetlərinin tələblərini də bildirəcəm sizə. Sonra Fatimə xanım yazıb, adaşım yazıb. Salam Fatimə xanım, mən sizi bugün gördüm və çox bəyəndim. Dərhal da həm YouTube, həm də burada takip etdim. Mənim də bir sualım olacaqdı. Birincisi, çox sağ olun, təşəkkür edirəm. Mən də ATU istəyirəm və bilmək istəyirəm ki, ictimai səhiyyə oxuyan uşaq xəstəxanada işləyir və ya həkim adını alır, ya da sizin getdiyiniz bu konfranslara universitet tərəfindən gedirsiniz, yoxsa necə zəhmət olmasa cavablandırardınız. Bu xanım yəqin ki, bizim şagirdimizdir hələ. Universitetə qəbul olmayıb. Çünki deyir, mən də ATU istəyirəm. Yüksək ehtimal, mən elə düşünürəm. Deməli, Fatimə xanım, tibb universiteti istəyirsiniz, nə yaxşı. Qürur duydum sizinlə. İnşallah ki, qəbul olarsınız, arzularınızla çatarsınız. Bilmək istəyirsiniz, ictimai səhiyyə oxuyan uşaq xəstəxanada işləyirmi? Axırıncı 2025-ci ildə qəbul olan ictimai səhiyyə tələbələrinə həkim kvalifikasiyası deyiləcək. Amma artıq 2026-cı ilin sentyabrından hansı tələbə ki, ictimai səhiyyə fakültəsinə və yaxud da ixtisasına daxil olursa, artıq 4 illik bakalavr təhsili alacaq. Yəni həkim adı verilməyəcək. Bunu bilsəniz çox yaxşı olar, çünki sonradan başqa bir şeylərlə qarşılaşmayaq. Və ictimai səhiyyə oxuyanda artıq xəstəxanada yenə də işləyə bilərsiniz. O 4 il bakalavrdan sonra hansı ki, direktor kimi, rəhbər vəzifədə və yaxud da səhiyyə meneceri kimi bu fəaliyyətlərdə işləyə bilərsiniz. Amma təbii ki, bu hər kəsə aiddir. Təkcə ictimai səhiyyənin tələbələrinə yox. 4 ili və yaxud da 6 ili, 5 ili bitirəndən sonra heç kim sizi birbaşa işə götürə bilməz. Nə həkimlikdə, nə də digər universitetlərdə. Bu biraz çətin məsələdir, bunu bilirsiniz. Həmçinin həkimlikdə ekstra çətindir, çünki rezidenturaya müraciət etməlisiniz, artıq rəsmən həkim kimi işləməlisiniz və yaxud da magistratura təhsiliniz olmalıdır və yaxud da təcrübəniz olmalıdır ki, artıq rəsmi formada sizin təcrübəniz var və şirkət və yaxud da xəstəxana idarə edə bilirsiniz və yaxud da səhiyyə ilə bağlı bilginiz çoxdur və təbii ki, bununla yanaşı təcrübəniz də var. Ondan sonra sizi təbii ki, işə qəbul edərlər. Bu konfranslara universitet tərəfindən gedirsiniz, yoxsa necə zəhmət olmasa cavablandırırsınız. Deməli, bu konfranslar məsələsi biraz uzun məsələdir. Niyə? Çünki dostlar, konfranslara həm özüm müraciət etmişəm, həm də universitet tərəfindən göndərildim konfranslar olub. Hansı ki, xaricə getdiyim, yəni konfrans əslində sayılırdımı bilmirəm. Əslində olimpiyadaydı. Özbəkistanda olan Səmərqənd 2020 olimpiyadasına universitet tərəfindən göndərilmişdim. İstanbulda Yeditepe Universitetində tətbiq keçirilmişdi. Ora öz hesabıma getmişəm, amma universitet vasitəsilə
bilib getmişəm o tədbirə, belə deyim. Qazaxıstana öz hesabıma getmişəm. Daha sonra o biri İstanbula da işlə barədə getmişdim. Yəni səhifəmdə gördükləriniz üzrə onları deyim sizə. Digər konfranslar, yerli konfranslar deyirsinizsə, Azərbaycanda olan konfranslara özüm getmişəm hər birinə. Təbii ki, 1-2-ci kursda tələbə kimi getdiyim konfranslara, 4-5-ci kursda bir iş qadını kimi getmişdim. Və 1-ci, 2-ci kurslarda konfranslara necə gedirdim soruşursunuzsa, 1-ci, 2-ci kursda ancaq Instagramda izləyirdim konfransların səhifələrini. Və yaxud da ki, LinkedIn-də izləyirdim, digər saytlarda izləyirdim. Əlaqələrim olduğu halda universitetdən hər kəsdən soruşurdum konfranslar barədə. Və təbii ki, bu konfranslar qarşıma çıxdığı zaman müraciət eləyirdim və könüllü kimi getdiklərim də olub, tələbə kimi iştirak elədiklərim də olub. Ona görə bu fürsətlərdən yararlanmalısınız. Təbii ki, 1-ci, 2-ci kurslarda araşdırdığım konfranslardan əlavə olaraq da universitetin tərkibində də konfranslar olurdu və orada təbii ki, müraciət eləyirdim. Həmçinin tələbə cəmiyyətinin üzvü olduğum üçün orada iştirak eləyirdim. Əlavə olaraq da aktiv tələbə olduğum üçün müraciət eləyib tədbirlərdə rahat şəkildə iştirak edə bilirdim. Və bunu hər biriniz edə bilərsiniz. Tədbirlərdə könüllü olduğunuz kimi, həmçinin universitet daxilində beynəlxalq tədbirlər də keçirilir, konfranslar keçirilir. Orada da rahat şəkildə iştirak edə bilərsiniz. Və əlavə olaraq bu konfransları daha net harda tapmaq olar, hansı fürsətlərdən istifadə edə bilərsiniz. Bunların hamısını digər YouTube videomda detallı şəkildə izah edəcəm. Oradan izləyə bilərsiniz. İndi sadəcə suallara qısa-qısa cavab verək. Salam, sizdən bir şey soruşum. Siz necə TEC-in sədri olmuşdunuz və mən də çox istəyirəm, ona görə soruşmaq istədim. Deməli, mən 3-cü kursda elmi iş götürmüşdüm və 2-ci kursdan buna başlamışdım araşdırmağa. 3-cü kursda elmi iş fəaliyyətim zamanı mənim elmi rəhbərim Fərəx xanım Baxışlı idi. Buradan ona çox sevgilər. Mən Fərəx xanımla birlikdə, elmi rəhbərimlə birlikdə, yəni elmi iş götürdüm və təbii ki, çox gözəl araşdırmalar apardıq və o zaman, həmin araşdırmalar zamanı mənim fəaliyyətimi, aktivliyimi gördükləri üçün təbii ki, o zamana qədər də məni tanıyırdılar. Amma o zamanda tələbə cəmiyyətimizin sədri artıq məzun olurdu. Fərdə, buradan ona da salamlar. Ona görə namizəd olaraq mən gəldim və təbii ki, Qayna xanım da razılaşdı, Fərəx xanım da çox razılaşdı. Dedilər ki, Fatimə, sən niyə də olmayasan, gəl bizim sədrimiz ol. Mən də təbii ki, qəbul etdim bu təklifi və çox sevinərək, çox qürur duyaraq başladım birlikdə işləməyə. Fərəx xanımla, Qayna xanımla, tələbə cəmiyyətimizin üzvləri ilə, tələbələrimizlə. Amma indi təbii ki, qanunlar dəyişib. Burada tələbə cəmiyyətinə əsasnamələr gəlib. Hansı ki, bu artıq sədrlərin seçilməyi fərqli cür seçiləcək və təbii ki, artıq üzvlər dəyişib. Tələbə cəmiyyətinin üzvləri və şuraların üzvləri kimlər olacaq? Bu əsasnamələri isə hal-hazırda olan tələbələrdən, hal-hazırda aktiv tələbələrimiz ictimai səhiyyədən Aydan var, xanım var, 4-cü kursa keçirlər, Yusuf var, Tərənə var. Məndən sonra əgər dəyişiklik olmayıbsa sədr olacaqdır. Onlarla maraqlanıb bütün məlumatları öyrənə bilərsiniz. Daha sonra, salam Fatimə xanım, üzrlü sayı narahat edirəm. Mən ATU-da İctimai Səhiyyə Fakültəsində tibb bacısı qardaşı ixtisasında oxuyuram. Bəs siz dediniz, ictimai səhiyyədə həkim kimlərə aid edilir? Videonu göndərib. Biz buna görə də məzun olduqda ictimai səhiyyə həkimi kvalifikasiyası əldə edirik. Amma yeni sistem gələcək. Aha, bu videonun başlanğıcında bunu demişdim. Çünki bu məhz buna görə də məzun olduqda 5 illik məzunlara aiddir. Amma yeni sistemdə 4 illik məzunlara əfsuslu olsun ki, həkim kvalifikasiyası aid deyil. Daha sonra salam Fatimə xanım, mən də tibb tələbəsiyəm. HEVO layihəniz diqqətimi çəkdi. Tibbi turizm sahəsini araşdırıram, amma hardan başlamaq lazım olduğunu bilmirəm. Zəhmət olmasa köməklik edə bilərsinizmi? Necə və hardan başladınız? Həkim və klinikalarla necə əməkdaşlıq qurdunuz? Mən xarici turistlərdən çox yerli şəxslərin müraciət etməsinə fokuslanmaq istəyirəm. Tibbi turizm ümumiyyətlə xaricdən ölkəyə xəstələrin cəlb olunması daha çoxunluqla bu barədə işlənir. Lakin belə bir məsələ var. Daha çox yerli şəxslərin müraciət etməsi. Yəni siz yerli şəxslərimi xaricə müalicəyə göndərmək istəyirsiniz, yoxsa yerli şəxsləri öz xəstəxanalarımızı reklam edərək mi göndərmək istəyirsiniz? Onu bilmədim. Yəni ümumiyyətlə tibbi turizm hələ Azərbaycanda inkişaf etməyib. Ona görə biraz çətin məsələdir. Sizin bu təcrübəni toplamağınız və irəli getməyiniz, belə deyim. Amma təbii ki, bacararsınız. İnkişaf etməyib deyə o demək deyil ki, inkişaf etməyəcək. Bəlkə inkişaf etdirənlərdən biri siz olacaqsınız. Mən HEVO layihədən artıq ayrılmışam. Ortağıma təhvil verdim və ayrıldım müəyyən işlərimə görə.
Amma tibbi turizm maraqlı bir sahədir. Təbii ki, xaricdən xəstələri ölkəmizə cəlb edirsinizsə. Təbii ki, bununla bağlı ayrı bir video paylaşacağam, hansı ki, tibbi turizmin tam olaraq nə olduğu və Azərbaycanın bu barədə potensiallarının nə dərəcədə yüksək olduğu. Siz də o videoya baxarsınız inşallah. Bəlkə sizə motivasiya verirəm və yaxud da ipucuları, təcrübə paylaşaram. Oradan bir fürsət istifadə edib şirkət yarada bilərsiniz, startap qura bilərsiniz. Amma mən sizə deyim ki, bunu startapla eləsəniz daha da yaxşı olar. Suallarımız bitdi DM'lərdən. Digər suallar artıq bunlarla ilgili deyildi deyə cavablamırıq. Keçirik anketimizə. Burada da çoxdur suallarımız. Anket suallarımızda nələr var? Mövzularımız nə idi? Xaricdə təhsil və təqaüdlər, müraciət prosesi və sənədlər, ictimai səhiyyə və tibb təhsili, qidalanma və sağlam həyat, 17 yaşından sahibkarlıq və müxtəlif sahədə biznes təcrübəm, startaplar, karyera və şəxsi inkişaf. Siz də bunlarla bağlı mənə sual verəcəydiniz və başlayırıq birinci sual qidalanma ilə bağlı. Qidalanma ümumiyyətlə mənim hər zaman maraqlandığım bir sahə olub. Hansı ki, analiz etmişəm ki, bütün hər şey demək olar ki, qidalanmadan asılıdır. Baxın, sizin sağlamlığınız, fiziki aktivliyiniz, hansı ki, immunitetiniz, ümumi orqanizminiz, yəni qida olmasa bu orqanizmi saxlamaq biraz çətin məsələdir. Ona görə qidalanma ilə hər zaman maraqlanmışam və ümumi marağım olub. Biz qidalanma ilə bağlı dərslər keçəndə də mən özümə yeməklər hazırlayırdım. Hər birini götürürdüm o dərslərdən. Nəyi öyrənirdimsə, hər gün eyni saatda yemək yemək, kalorisini hesablayırdım. Bunu özümün üzərində test edirdim və bunları edə-edə məndə maraq yarandı. Ona görə mən həmişə demişəm ki, həkimliyə marağım yoxdur. Amma həkim olsam, diyetoloq olardım. Çünki sevirəm. Yəni qidalanmanı sevirəm. Marağım var, həvəslə işləyəcəyim bir sahədir. Ona görə də bu barədə sizlərlə paylaşımlar edirəm və mifləri aradan qaldırmaq istəyirəm. Çünki həqiqətən çox insanlar miflərə inanırlar və bunun üzərindən gedirlər. Və həmçinin bəzi doğru bilinən yanlışlar var ki, onlara da inanırlar, əfsuslar olsun ki, onları mən aydınlaşdırıb maarifləndirmək istəyirəm hər kəsi ki, bilsinlər ki, qidalanmanın önəmi nədir. İxtisası niyə dəyişdiniz? İxtisası niyə dəyişdim? İxtisası dəyişməmişəm axı. İctimai səhiyyədəyəm. Ya da bəlkə siz deyirsiniz ki, mən magistr təhsilini dövlət siyasətindən qəbul almışam. Bunu mən xaricdə təhsillə aid videomda paylaşmaq istəyirəm əslində. Hələ o video çəkilməyib. Amma belə deyim də, mən ictimai səhiyyə məzunuyam Azərbaycanda. Xaricdə istəyirdim ki, dövlət siyasətinə müraciət edeyim. Oradan da qəbul aldım zaten. Çünki mən həmişə, yenə dediyim kimi, ictimai səhiyyənin həkimlik, kliniki cəhətdən diyetologiyasına daha çox marağım olub. Amma İctimai səhiyyənin özü üzrə, yəni hal-hazırda da ictimai səhiyyə mütəxəssisi olaraq səhiyyə menecerliyinə, səhiyyə idarə etməsinə, səhiyyə siyasətinə öz olaraq marağım olub və ona görə də mən istəyirdim dövlət siyasətinə müraciət edeyim. Dövlət siyasətində birinci qolu olan səhiyyə siyasətinə keçid eləyim oradan. Ona görə də ixtisası elə dəyişmişdim. Hamı mənə dedi, niyə dəyişirsən? Çünki çox problem yaranır və təbii ki, background artıq public health-a aid olduğu formada onu biraz çətin qəbul edirlər. Amma mən elə uyğunlaşdırdım ki, məni qəbul elədilər. Bunun detaylarını sizinlə bölüşəcəm. Niyə yenidən public health yox? Buna artıq cavab verdim. 17 yaşdan nə işlərdiniz? 17 yaşdan işlədiyim ilk işlər e-commerce olub. Shopify, dropshipping, digər biznes növləri. Bunlarla çalışmışam. 17 yaşından ilk işlədiyim bunlar olub. Daha sonra isə bu da digər videomuzda var, oradan izləyə bilərsiniz. Satış etmişəm. Öz biznesimi açmışdım. Azərbaycanda olaraq yəni. Artıq platformada yox. Instagramda, sosial şəbəkədə açdım onlayn bir biznes. Trendyoldan sifariş edərək ən sevdiyim bir hobini keçirdim biznesə. Bununla bağlı digər videoda paylaşmışam. Mütləq şəkildə o bir videonu izləyin. Artıq ilk biznesim orada detaylı bilgi vermişəm. Və sonra o biznesin mənə gətirdiyi hal-hazırdakı, baxın bu duruma gəlmişəmsə, o biznes məni bu hala gətirib. Hansı ki, o təcrübələr və orada əldə elədiyim nailiyyətlər, uğursuzluqlar həmçinin. Çünki o qədər çox şey yaşamışdım ki, artıq dedim ki, mən daha böyük biznes də aça bilərəm. Niyə başqa ölkə yox? Hə, niyə Amerika? Bu da maraqlı sualdır əslində. Amma bu suala necə cavab verim sizin üçün? Artıq daha detaylı mən xəyallarımdan sizə bəhs eləməli olacağam. Bunu digər videoda izləyərsiniz inşallah. Mən həmişə xəyal eləmişəm Amerikada olum və Harvard Universitetinin 2-ci kursda sertifikatını almışdım. Bir kursa müraciət eləmişdim, onlayn platformaydı və onun uğuru mənə daha çox motivasiya vermişdi. Sonra dedim ki, mən Amerikaya gedəcəm. Təbii ki, bəzi sahilləri qoyuram kənara, bəzi fikirləri daha doğrusu qoyuram kənara. Amma təhsil barəsində və bəzi nüanslara görə mənim həmişə xəyalım idi. İnşallah ki, olacaq, inanıram.
Həm oxuyub, həm işləmək çətin olmurdumu? Çox çətin olurdu. Çox çətin olurdu və bunu Sumqayıtdan Bakıya hər gün gəlib getmək də ekstra çətin olurdu, əfsuslar olsun ki. Amma o çətinliyində verdiyi bir, necə deyim, xoş ab-hava var idi. Yəni evə gələndə o qədər xoşbəxt olurdum ki, mən bu gün bunları etdim deyə, mən bu gün boş qalmadım. Psixoloji olaraq da biraz özümü daha, necə deyim, yorurdum. Çünki bunu da elə, boş qalma, dayanma, onu da elə, yəni heç bir boş zaman özümə saxlamırdım. O qədər başımı qarışdırmaq istədim ki, get bunu da elə, get onu da elə. Sanki sakit yerimdə dursam, boşuna bir zaman sərf edəcəm kimi gəlirdi mənə. Amma təbii ki, bu çox yanlış bir şeydir. Sonradan fərqinə vardım. Bir anlıq artıq insan yüklənəndə bunun fərqinə varır. Amma ondan sonra hər şeyi düzəltdim. Artıq hər şey qaydasında edirəm. Amma həmin zamanlar yenə dediyim kimi çətin olsa da xoş idi. Yəni xoş gəlirdi mənə. Azərbaycanda qalıb yolxucunun rezidenturasını oxumağa dəyərmi? Sırf həkim olaraq çalışmaq istəyirəm çünki. Əlbəttə ki, dəyər. Əgər xarici getmək istəmirsinizsə və ictimai səhiyyədə oxuyursunuzsa, rezidenturada sırf həkim olmaq istəyirsinizsə, müraciət edə bilərsiniz. Hansı ki, bu yolxucu xəstəliklərin rezidenturasına daxil olandan sonra, infeksiyonist kimi çalışdıqdan sonra siz öz təcrübələrinizi xaricdə də staja gedib artıra bilərsiniz və yaxud da burada da praktika edib artıra bilərsiniz. Hər hansısa bir özəl xəstəxanada, dövlət xəstəxanasında çalışıb daha da yüksək yerlərə gedə bilərsiniz. Amma yenə dediyim kimi, əgər sırf həkim olmaq istəyirsinizsə və ictimai səhiyyə ixtisasını oxuyursunuzsa və xaricə getmək istəmirsinizsə, təbii ki, niyə də olmaz? Yəni dəyər. Niyə həkimliyi davam etdirmədiniz? Cəmaət o ünlü oxumaq üçün nələr edir? Bu kimsə fake hesabdan yazıb 100% mənim qohumlarımdandır. Bu universiteti dostlar qazanan insan, ümumiyyətlə tibb universitetində oxuyan insan mütləq şəkildə o demək deyil ki, həkim olmalıdır. Yəni hər kəsin öz xəyalı olur, hər kəsin öz istəyi olur. Mən o bir videoda paylaşmışam. İctimai səhiyyəni niyə seçdim, necə seçdim, hansı fəaliyyətləri göstərdim. Burada da onu deyə bilərəm ki, hər kəsin öz xəyalı var, hər kəsin öz məqsədi var. Mən hal-hazırda ictimai səhiyyə həkimiyəm. Qırmızı diplom almışam, tibb universitetini bitirmişəm. İlliyi nə qədərdir sizin ixtisasın ödənişsiz oxuyurdunuz? Bəli, mən dövlət sifarişli, yəni ödənişsiz oxuyurdum. İlliyi 5000 AZN idi. İndi bilmirəm, artıb yoxsa yox. Yəqin ki, artmayıb. Müraciət prosesi və sənədləri necə tək başına həll edə bildiniz? Xarici müraciət prosesi, dostlar, çox çətin deyil əslində. Araşdırsa, sadəcə araşdırmaq lazımdır və zaman lazımdır və biraz özgüvən lazımdır. Hansı ki, risk eləmək, yəni risk eləyib biraz özünüzə güvənməlisiniz ki, mən bunu səhv etməyəcəm. Təbii ki, deyə bilərsiniz ki, elə bir dəfə risk elədim, bir dəfə özümə güvəndim, getdim, o da səhv çıxdı, birdən nə edəcəyəm? Onu da deyə bilərsiniz, amma deməyin. Çünki əgər araşdırsaz, net bir şəkildə hər hansısa bir platformada, Instagramdan baxdınız və yaxud da ora müraciət edən bir insanı LinkedIn-dən tapdınız, ona yazdınız və yaxud da YouTube-a yazdınız. YouTube-da bütün universitetlərə müraciətlərin necə yazılırsa motivasiya məktubları, tövsiyə məktubları, həmçinin writing sample'lar və yaxud da digər CV-nin quruluşuna qədər hər biri detallı şəkildə bildirilir. Məncə bunlar çox asan bir prosesdir hələ ki. Ona görə bunları özünüz edə bilərsiniz. Mən də tək başıma həll elədim, çünki araşdırırdım, baxırdım, tapırdım ki, özüm eləyəcəm. Yəni xarici təhsil şirkətlərinə güvənim yoxdur bu arada, inanmırdım, ona görə özüm hamısını elədim və mən fikirləşirəm ki, əgər bir tələbə, əgər ki, müraciət prosesini və sənədləri hələ ki başlanğıcda olduğu halda özü həll edə bilmirsə, demək ki, o hələ də xarici təhsil almağa hazır deyil. Mənim fikrimdir bu. Çünki əgər bu qədər asan bir şeyi, ilkin mərhələni hələ araşdırıb özü edə bilmirsə, xaricdəki artıq levellara çatanda biraz onun üçün daha çətin gələcək. Təbii ki, bu müxtəlif şərtlərdən asılı olaraq da dəyişə bilər, hansı ki, heç vaxtınız olmaya bilər, ümumiyyətlə həm işləyirsiniz, həm oxuyursunuz, həm nə bilim yorulursunuz, risk atmaq istəmirsiniz və s. Düzdür, məndə də elə bir nüans idi, amma araşdırdım ki, inanmırdım çünki xarici təhsil şirkətlərinə. Bir də var, deyirsiniz ki, yox, mən konkret rahat olmaq istəyirəm və mənim də imkanım çox əladır və güvəndiyim xarici təhsil şirkəti var, ona görə mən onlara tapşırmaq istəyirəm. Belə bir nüans da ola bilər, yəni seçimləriniz özünüzdən asılıdır, amma dediyim kimi mənim fikrim budur. İctimai səhiyyənin xarici ölkələrdə master proqramları barədə nə məsləhətlər verə bilərsiniz? Çox məsləhət verə bilərəm bu barədə, çox bilgilər paylaşa bilərəm bu barədə əslində. İrəli zamanlarda çox bilgilər paylaşacağam. Bununla bağlı yenə dediyim kimi ayrı video çəkəcəyik, amma belə deyim də, xarici qısa olaraq deyim əslində. Xarici ölkələrdə, ümumiyyətlə dünyada ictimai səhiyyə çox inkişaf edib dostlar. Bu fürsətlərdən yararlanın. Nə qədər ki, ictimai səhiyyə ixtisasını Azərbaycanda oxumusunuz, bakalavrını, heç nə də düşünməyin ki, mən Azərbaycanda inkişaf eləməyib və mən harada işləyəcəyimi bilmirəm, nə edəcəyimi bilmirəm, mənim axırım nə olacaq? Qəti şəkildə deməyin, çünki çox gözəl olacaq. Əgər siz ictimai səhiyyənin fərqinə varacaqsınızsa, bəlkə də artıq varmısınız, bilmirəm və
onun önəmini bütün dünyada, həmçinin Azərbaycanda olan boşluqları doldurmaq üçün bu fürsətlərdən istifadə etmək istəyirsinizsə, önəmini də bilirsinizsə, təbii ki, bu fürsətlərdən yararlanmaq lazımdır. Amerika, İngiltərə və təbii ki, bu ilk ağla düzdür, xaric deyən kimi ən yaxşı deyirsiniz Amerika, İngiltərə, amma bu Koreya və Çində də ictimai səhiyyə çox inkişaf edib. Onların da magistr proqramlarını istifadə edə bilərsiniz. Bununla bağlı ayrı video çəkəcəm, orada paylaşacağım mütləq şəkildə. Təqaüd qazanmaq üçün nə məsləhətlər verə bilərsiniz? Bunu da o biri videoda paylaşacağım mütləq şəkildə. Müraciət zamanı hansı sənədləri təqdim etmişdiniz? Bunu da deyəcəm, amma dediyim kimi ümumilikdə həmişə CV, motivasiya məktubu, tövsiyə məktubu olur. GRE-də mən azad olmuşdum bu arada Chicago Universitetindən. Onu da necə eləmişəm, hər birini digər videonu gözləyin, orada deyəcəm. Daha sonra salam, ictimai səhiyyədə oxuyan tələbələr ikinci kurs üçün təcrübə, praktika kimi nələri məsləhət verə bilərsiniz? Əslində, bunu da o videoda paylaşmışam. 5 il müddətində hansı aktivliklər elədim, fəaliyyətlər göstərdim. Amma belə deyim də, ikinci kursda birincisi universitet daxilindən başlayın. Hansı ki, tələbə elmi cəmiyyətinə üzv olmasanız belə elmi işi götürün dostlar. Elmi işi araşdırın. Və o elmi işi təqdim edəndən sonra artıq siz auditoriya qarşısında danışmağı biləcəksiniz, təqdim etmə qabiliyyətiniz artacaq. Bir dəfə alınmadı, amma ikinci dəfə yer tuta bilərsiniz, üçüncü dəfə daha da yüksək nailiyyət əldə edə bilərsiniz və özgüvəniniz də artacaq. Hansı ki, siz artıq tam özgüvənli şəkildə özünüzü ifadə etməyə çalışacaqsınız, daha doğrusu biləcəksiniz, ifadə edə biləcəksiniz və təbii ki, gördüyünüz işi də, araşdırmanızı da, o araşdırma etdiyiniz zaman da təcrübələr qazanacaqsınız və onu da çox rahat şəkildə təqdim edə biləcəksiniz. Elmi işlərdən əlavə olaraq startup. Mütləq şəkildə o startupın nə olduğunu öyrənin. Startupı necə yaradırlar öyrənin. İdeyalar o qədər çox geniş ideyalar gələ bilər ki, ağlınıza. Və durduq yerə hər hansısa bir tələbənin, çünki indi gələn tələbələr artıq daha da yaradıcı tələbələrdir. Hər birinizin ağlına o qədər gözəl nüans gələr ki, o bizneslə siz nələr edə bilərsiniz. İctimai səhiyyədə özünü təkmilləşdirmək üçün nələri məsləhət bilərsiniz? Dediyim kimi, ictimai səhiyyənin nə olduğunu tam şəkildə anlayın. Ondan sonra bu ictimai səhiyyə Azərbaycanda hansı vəziyyətdədir? Xaricdə hansı vəziyyətdədir? Səhiyyənin idarə edilməsi mi, yoxsa ictimai səhiyyənin o budaqları var ha? Onların hamısını və yaxud da hansını sizi daha çox cəlb edirsə, onları yaxşı şəkildə öyrənin. Daha sonra isə bu yəni bunları öyrəndikcə artıq siz özünüzü təkmilləşdirəcəksiniz. Kurslar var, onlayn kurslar. Onlara qatılın, onlara qoşulun, onlardan öyrənin, araşdırın. Yəni hər zaman araşdırın. Bu araşdırmaqdan heç vaxt sizə ziyan gəlməyəcək. Daha sonra konferanslara daxil olun. Dediyim kimi kursları zaten alıb özünüzü təkmilləşdirəcəksiniz. Konferanslara daxil olun, sonra startuplar quracaqsınız. Özünüzün artıq ağlınızda ideyalar gələcək və müxtəlif təkmilləşdirmələr edə bilərsiniz. Bunu da digər videomdan danışmışam deyə artıq burada qısa dedim. Daha sonra, salam, xarici təhsil və təqaüdlər haqqında tibb üzrə məlumat verədiniz, zəhmət olmazsa. Təqaüdlər çoxdur. Bunu da xarici təhsil videomuzda bildirəcəm. Hər ölkənin, hər universitetin öz təqaüdü var. Tibb üzrə, public health üzrə məlumat verə bilərəm. Təbii ki, tibb universitetini bitirib, hansı ki, müalicə profilaktikanı da bitirənlər xaricə gedib rezidentura oxuya bilər. Almaniya və Amerikada, Türkiyədə. İstəsəniz onun haqqında da məlumat verə bilərəm. Mən əsasən ictimai səhiyyə tələbələrinə bilgi verirəm. Çünki məncə müalicə profilaktikanı bitirənlər artıq aydın şəkildə bilir. TUS necə olur, Amerikaya getmək üçün nə etmək lazımdır. Aha, digər anketə keçirəm. O biri suallara cavab vermədim. Birinci anketdə 50 neçə sual olmalı idi. İkinci anketə keçirəm, çünki o biri suallar aid deyildi mövzulara. Keçirəm ikinci anketə. Neçə biznesiniz olub? Əgər e-commerce biznes kimi saysaq, 17 yaşımdan başlasaq, ikinci biznesim Trendyoldan başladığım biznesim olub. Sonra öz brendimi yaratmışdım. Ondan sonra onunla yanaşı Giftbox bir səhifə açmışdım. Orada ancaq Giftboxlar satılırdı. Daha sonra Hevo oldu. Daha sonra isə Nureva oldu. Niyə Hevodan ayrıldınız? Yaxşı sualdır. Çünki mənim öhdəliklərim və məsuliyyətlərim daha çox artdı. Hansı ki 2024-cü il artıq 2 ilə yaxın Hevoda çalışdım. Həm təsisçi, həm də direktor kimi və çox təcrübələr əldə etdim və çox töhfələr verdim və təbii ki, şirkəti ayaqda saxladım. Amma artıq düşünürəm ki, Hevoya ayrılan sürenin sonuna geldik. Yəni Hevo artıq mənim üçün bir ilk tibbi biznes kimi qalsın qıraqda istədim. Artıq xaricə gedəcəkdim və başqa öhdəliklərim, məsuliyyətlərim və digər təkliflər olmalıydı. Onları dəyərləndirməliydim. Ona görə dedim ki, tibbi turizm şirkəti olaraq Hevonu verim ortağıma təhvil və o gözəl şəkildə irəlilətsin. Mən isə öz yoluma davam edeyim.
İkinci kurs ictimai səhiyyə tələbəsinə nə məsləhət verərdiniz? Məsələn, universitet iş. Əslində bu məsləhətləri artıq verdim və digər videoda dediyim kimi orada daha detallı məsləhətlər deyəndə ki, öz təcrübələrimdə onları paylaşmışam sizinlə. Onları detallı şəkildə baxın. Amma iş barəsində dediyim kimi tibb sahəsi elə bir sahədir ki, siz hardasa gedib işləmək biraz çətin məsələdir. Praktikalara gedə bilərsiniz, hansı ki yaydan yaya, yəni universitet vaxtı alınmayacaq. Onu bildiyim üçün sizə deyirəm. Stajlara getdiyiniz anda bu olsun özəl xəstəxana və yaxud da dövlət xəstəxanası ümumiyyətlə həkimlə xəstənin arasındakı kommunikasiyanı və yaxud da xəstələrlə tibb bacıları ya da bir-biri ilə əlaqələrini hər birini o qədər yaxşı öyrənəcəksiniz ki və ümumi xəstəxananın idarə olunmasına da baxacaqsınız. Necə hər hansı bir nüans ola bilər ki, cərrahi əməliyyatda və yaxud da tibb bacılarının hər hansısa bir nüans ola bilər və yaxud da elə baş həkimin özü ilə. Yəni o bütün bilgiləri siz artıq orada öyrənəcəksiniz. Ona görə bu sizə çox fayda verəcək. Təhsilinizə Azərbaycanda davam edəcəksinizmi? Magistr təhsili Azərbaycanda düşünmürəm. Rezidentura təhsili Azərbaycanda düşünmürəm. Ona görə inşallah ki, xaricdə davam edəcəm. Startap qurmaq istəyən biri hardan başlamalıdır? Nələrə diqqət etməlidir? Əsas məsələlər nələrdir? Bu sual gəlib. Və bir sual yenə startapa. Mənə startapa necə başlamaq olar? Çox maraqlıdır. Dostlar, startapla bağlı tamamilə ayrı bir video çəkəcəm. Çünki startap çox böyük bir mövzudur və startapın özəllikləri var. Hansı ki, komanda olur, MVP olur, daha sonra investor necə olur və ideya necə gəlir, startap ümumiyyətlə nədir, necə qurulur. Bunların hamısı ilə bağlı ayrı bir video çəkəcəm. Daha da yaxşı məlumatlar əldə edəcəksiniz. Başqa suallar çoxdur burada. Amma çoxunluqla dediyim kimi, burada bəzilərini seçmişəm. Əsas suallar təkrarlanan suallar da var. Yəni dediyim kimi ictimai səhiyyə ilə bağlı, xarici təhsil ilə bağlı sualların çoxunu cavab vermirəm, çünki ona ayrı video çəkəcəm, startaplarla bağlı həmçinin. Ona görə bugün bu videonun sonuna gəldik. Həm anketdəki suallara cavab verdik, həm də sorğu request hissəsindəki suallara cavab verdik. Ümid edirəm ki, sizə faydam oldu və hər biriniz nə suallarınız varsa yenidən DM-ə və yaxud da ki, sorğu anketlərinə yaza bilərsiniz və ümid edirəm ki, sizə faydam oldu. Uğurlar!